تخمون به نده یزی سن سن به نمیده ای بلا سن شنو تخم با تخم با سن نه تخم با من سن تخم با فیلم olmaz olmaz Ramzede olmaz Şey. Hüseyin yok. Kime diye? Ben mi? Hüseyin yok. Gel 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 gel. Onda zahmet olmasa ona de. Ona de. Ne açıyor? Yapşı ta ya. Kadınlardan istifade edin. Kadınlardan istifade edin. Kadın özünü kadın ekiyor. Kadın kişiye kaldırabilir. Sabahın dehtarı. Gel gel şimdi. Kendini elini vur. Zamanı. Başkası seçilmesi gerekiyor. Gel buraya. Sen de müşahede sen de şanta. Başkası seçilmesi yaman oldu. Seçilmesi yaman oldu. Sen uyku yok zaten. Siz dolaşırlar buraya. Mənim şərəfsiz bir adam. Mənim, mənim nə şərəfsiz? Qadınla, qadınla hərəkət edir. Siz provokasiya yaradırsınız. Qadınsan, qadınsan. Sən qadın axtarışını burada qədər verməyə razı. Çıxar məşinə. Başın çağırdığını sorucam qırağa. Sədrin başını gündən çıxarım qırağa. Çıxar şillə vuran adamı. Yox, polis yoxdur burada. Sözü verin. Yemin sən deyirsən. Sən məşinə vuran adamı. Bura, bura, bura. Yürü git. Bak orada. Sen bil ki, sen bil ki bu tehkirlere göre cevap vereceksin. Bakın, şimdiden yerin ne cevapsa, ben de vurarım, yakışı ediyorum. Ne canına bak, burada değiştirmeye canlıyız. Müşahidesler çok aralıdır. 36 sayılı məntəqədir, bu 35'dir. 35 sayılı məntəqə müşahidəçilər heç komissiya üzvlərini görmürlər. Orada kimə nə verirlər, kimə ara nə atır, heç biri də görsənmir. Çox bərbat vəziyyətdə bir seçici 3 dəfə, 5 dəfə səs verir. Bunların hamısı qayda pozuntusudur. Niyə 2 dəfə səs verirmişsiniz? Necə yəni, yoldaşınız özgər verə bilmirsiniz? Sizin ixtiyarınız var ki, yoldaşınız yenə də səs verəsiniz. Harada var, harada yazılıb, hansı məcəllədə yazılıb? Açın qoyun da seçki məcəlləsi yoxdur burada. Gətirin göstərin görüm. Seçki məcəlləsini yoxdur. Bilirsinizsə göstərin də mənə maddə göstərin ki siz yoldaşınızın yerinə səs verə bilərsiniz. Mən ailə üzvümdür. Başa düşürəm yoldaşınız ailə üzvünüzü gəlib səs verə bilər. Səs... Hər ikimizin razılığının burada yoxdur. Burada yaşanır. Qeydiyyatı buradadır, özü burada yaşanır. Yaxşı, mən bunu aidiyyat üzrə Dairə Seçki Komissiyasına, Mərkəz Seçki Komissiyasına təqdim edirəm. Mənim istifadə Burada başlıyor, elinde kaçır tuz ifade Elinizde kaçır tuz durar. Düz alıyor. Bu ne olmalı istifade? Bir de bak kattı kesin. Bir de bakın kattı Gözün kattı alın. Benim olmalı kaçır tuz durar. Geçiyorum. Kaçır tuz elinde bırak. Yoldur var. Biz eyni medya şirketlerindeydik. Biri qeydiyyata düşsə düşür. Yəni bu bültenlər seçici yaxınlaşandan sonra kəsilməli. Amma indi hazırda 2 kəsilmiş bülten var. Və hazırda 2 kəsilmiş bülten biz çəkmişik. Yəni bizdə kadrımız da var ona görə. Yəni kadrda görsənir yəni. Olmuyor. Bir dəqiqə bundan qabaq bizdə çəkmişik də bizdə kadrımız da var. 301. Hər olar. Ağdam 119 sayılı seçki dairəsinin 5 nömrəli Zəngişalı məktəbi, bu da 6 nömrəli məntəqəsində Azərdir. Buranın da məntəqənin sədrinin adı. İmkan vermir ki, bizim jurnalist müşahidəçimiz otursun içəridə, sakitçi otursun və qeyd eləsin. Çıxardır çölə, heç bir qanun da göstərə bilmir. Soruşuram ki, hansı qanunun əsasında bilmir. Bilmir, heç bir qanunu bilmir. Elə çıx çölə. Deməli, içəridə nəsə qanunsuz əməllər törətmək istəyirlər. Bax belə, xarş edirəm, tədbir görürəm. Səni çəkin, səni. Bəli, yox, içəri yox, elə şəkil çəkin.